Salam As müəllim. Baxsa heyvanlar budur qardaş. İnşallah haramdan çıxartmışıq heyvanı, aparırıq qara dolağa satışa. İnşallah kimlər istəsə səhifəyə yerləşdi videonu. Kimlər istəsə buyurub əlaqə saxlayıb gəlib ala bilər. Kimlər zəng eləsə desin ki, göy kraskalı heyvan üçün narahat eləyirəm. Göy kraskalı heyvan üçün zəng eləmişik. 350 baş göy kraskalı heyvan. Buyur kimler istəsə götürüb gəl alsınlar. Allah kim alsa xeyrini versin. Maşallah olsun. Amma bir qapının məsulu başqa şeydir əziz qardaşlar. O qırmızı kraskallar da bizim deyil, amanatdı. Ayıracaqlar. Onlar quzudurlar, çıxılı quzudurlar. Bizimkilər deyil, o boz işçilərdir. Maşallah olsun. Maşallah olsun. Həqiqətən də maşallah heyvanı gözləyirlər.